Amerika Birləşmiş Ştatları Konqresinin Nümayəndələr Palatasının Demokrat üzvü, Azərbaycan üzrə işçi qrupunun həmsədri, Tennessee ştatını təmsil edən Steve Cohen Xocalı soyqırımının 31-ci il dönümü ilə əlaqədar bəyanat yayıb. Konqresmenin imzaladığı bəyanatda Azərbaycan tarixində ən dəhşətli fəcialərdən olan Xocalı soyqırımı haqqında mütəssərl məlumatlar yer alıb. Azərbaycanın Qarabağ bölgəsində yerləşən Xocalı bir vaxtlar 7000 insanın xoşbəxt yaşadığı şəhər idi. Bu Ermənistanın etnik Azərbaycanlıların mülki əhalinin yer üzündən silinməsinə yönəlmiş ən böyük qətliamı idi. 1992-ci il fevralın 26-sında Ermənistan silahlı qüvələri 600-dən çox silahsız insanı, o cümlədən 106 qadını, 63 uşağı, 70 qocanı qətlä yetirərək yüzlərlə insanı cirovaldı. Qətliam nəticəsində 100-dən çox uşaq valideynlərini, 25 uşaq isə hər iki valideynini itirib və ən azı 8 ailə tamamilə öldürülüb deyə məlumatda bildirilir. Konqresmen qeyd edib ki, 2 ölkə arasında 1994-cü ildən atəşkəs əlində olunsa da, Ermənistan barışçıl mövqeydən uzaq addımlar atıb. Bölgədə sülhün bərqərar olmasına mane olub. Sənəddə Azərbaycanın Cənubi Qafqazda sülhün və sabitliyin mövcudluğu üçün səylərindən bəhs olunub. Steve Cohen bəyanatında Azərbaycanın Amerika Birləşmiş Ştatlarının və onun müttəfiqlərinin güclü tərəfdarısı olduğunu qeyd edib.